fərləşdirilmiş yer rejiminə avqustun 5-nə qədər davam etməsi səbəbindən belə şəraitdə imkansız vəziyyətdə qalan insanlara 190 manatlıq birdəfəlik ödənişlərin verilməsi davam etdirilməlidir. Bunu qeydən info açıqlamasında Milli Məclisin deputatı Əli Məsinli deyib. Deputat bildirir ki, koronavirus pandemiyasının iqtisadiyyata, əhalinin gündəlik həyatının, məşğulluğa və saitkarluq subyektlərinə mənfi təsir etməsi ilə bağlı bir sıra tədbirlər həyata keçirilir. Onların arasında saitkarlığa dəstəy istiqamətində pandemiyadan zərər çəkmiş sahilərdə çalışan 300 minlərdən artıq qızdılı işçinin əmək haqqının müəyyən hissəsinin ödənilməsi üçün 215 milyon manat vəsaitin ayrılması, pandemiyadan zərər çəkən 300 min fərdi sahibkara 80 milyon manat dəstəyi ayrılması İşsiz kimi qeydiyyatdan alınan şəxslərə 90 manat bir dəfəlik ödənişlərin verilməsi və s. bu kimi tədbirlər daxildir. April və may aylarında həmin 190 manatlıq yardım paketli layihəsi 600 min nəfərə rahat etdi və həmin məqsədlə 228 milyon manat xərclənir. April və may, -may aylarında saitçilərə və əhaliyə verilən dəstəy sonradan ona görə kəsildi ki, karantină rejimi formasını dəyişdi. Yenidən karantină rejiminin əvvəlki formasına qayıtdıqdan sonra 16 şəhər və rayon üzrə əlavə olaraq 287 min nəfərə yönələn məbləğə 55 milyon manat təşkil edən 190 manatlıq yardım edildi. Beləliklə, ölkədə artıq keçirilən sosial məhdudiyyətlər koronavirus pandemiyası ilə əlaqədar olaraq daha geniş planda həyata keçirildi. Onunla belə bizə olan müraciətlər əsasən demək olar ki, birincisi bir sıra hallarda həqiqətən 190 manata ehtiyacı olanlar kənarda qaldı. Başqaları həmin sosial layihədən faydalandılar. Millət vəkili hesab edir ki, aprel-may aylarında belə adalətsiz hallara görə daha çox 190 manat verilməsinin elektron sistemin günahçarlığıdısə, ondan sonrakı hallara görə də artıq qaydiyyət orqanları birbaşa məsuliyyət məsələsidir. Ona görə də 190 manatlıq yardımın verilməsinə elə ədalətli mexanizmi qurulmalı idi ki, o oğulları həqiqətən ehtiyacı olanlar alsın. İkinci hallar olur ki, sosial yardım alan şəxs növbəti ailə işə düzəlməsi də həyatını bu yöndə heç bir dəyişiklik baş verməsi də xeyir belə insana ikinci dəfə 190 manat verilməsindən imtina edilir. Üçüncüsü Milli Məclisdə və kütləvi informasiya vasitələrində dəfələrlə standartlı şəkildə qaldırılmağımıza baxmayaraq, kitik torpaq sahəsi olub, bir sıra səbəblərə görə istifadə edilməyən və istifadə ediləndə də adam başına aylıq gəlir 2020-ci il üçün ehtiyac meyarı kimi təsdiq edilən 60 manatdan aşağı olanlara əvvəlcə bir neçə aylıq 190 manatlıq sosial paketin verilməsi və sonradan konkret vəziyyətdən asılı olaraq ünvanlı sosial yardım, sosial iş və ya özünə məşğulduq proqramlarına cəlb edilməsi problemi öz həllini tapmadı. 190 manatı vaxtında kartından çıxarmayan vətəndaşların kartı bloklandı. Hesab edirik ki, həm heç bir əsas olmayan insanlara ikinci ay yardım edilməməsi, həm də 190 manatı kartdan çıxmayan vətəndaşların kartlarının bloklanması səhv və həm də çox ədalətsiz qərarıdır. Məsim də qeyd edib ki, bu iki haləsiz qərarın nəticələri araşdırılmalı, ziyan çəkən vətəndaşların 190 manatı özlərinə qaytarılmalıdır. Sərtləşdirilmiş qarantin rejimi Avqustun 5-də davam etməsi səbəbindən belə şəraitdə imkansız vəziyyətdə qalan insanlara 190 manatlıq bir dəfəlik ödənişlərin verilməsi davam etdirilməlidir. Bir neçə ailə 190 manat yardım alandan sonra dövrdə də insanların dolana bilməsi üçün görülən tədbirlər arasında ictimai şirirlərin sayının 38 minlə 90 minə çatdırılması mühüm əhəmiyyət kəsb edir. Eyni zamanda bu sahədə birinci tam şəffaflıq olması ki, həqiqətən deyilən sayda ictimai iş yerlərinin açılması və nəzərdə tutulan pulun həmin insanların alması barədə müvafiq məlumatlar ictimaiyyətə çatın olsun. İkincisi, işsizliyin ciddiləşdiyi bir məqamda hələ də ictimai iş sahəsində 25 min iş yeri vakansiya qalmışdı, davam edirsə, deməli həmin vakansiyaların real iş yerlərinə çevrilməsi üçün əlavə tədbirlərə ehtiyacı var. Fikrimcə, insanların 250 manatlıq işlə müqayisədə 190 manatlıq bir dəfəlik müavinət ni vermələrinin səbəbi xeyli dərəcədə onların iş ehtiyaclarının olmaması deyil, maaşın məbləğinin çox aşağı olmasıdır. İnsanların həm işlərə cəlb edilməsini stimullaşdırmaqdan ötr nəzərdə tutulan 250 manatlıq maaş artırılmalıdır. Çünki o işə gedən adamın işdə, işte, işdəki günorta yeməyinə sərf etdiyi puldan əlavə ona da nəsə qalsın ki, 190 manat almağa yox, ictimai işə düzəlmək istinliyi vəsində.